Ah,来了。Rumble'lar çoğu efirdədir. Bak, bu Tahir dayı, mən də Sami və bizim Mustafa'ya da təqdim eləmək istəyirəm. Təqdim eləyim sizi, yoxsa inciyim sizdən. Eləyim. Qudrat və Nəbi! Əla. Xoşuma gəldi. Tarifə. Gözəl, maşallah. Biz gələndə o çaldıqları nəsə ritm xoşuma gəldi. Yox, o biraz zəif nəsə gedirdilər. Çünki Cumbullaya görə biraz cumrah eləyəsən ki, balaca vestullamağa bunlarda imkan olsun. Mən gələndə ayağımın səsi düşməsin. Siz görə elə musiqi çalmalıydınız. Öyrənəcəklər. Oldu. Fərdə, bax, sən bu istirahat eləmişdin. Neynəmsən, hara getmirsən? Hara gel, hər yerə, hər yerə, evə, bazara, evə, bazara. Elə gənə də elə Şəkidən. Ha da bizim bu gəzintimiz, Şəkidən gözəl yer var gəzməyə. Yox, deyin, düzdür, Azərbaycanımız ümumi gözəldir. Ən gözəli də Şəkidir. Belə deyək, gözəl güşələri də var. İndi desə təhcə Şəkidir, başqa, belə deyək, bizi tanıyanlar bizdən inciyərlər də. Bəs, yaxşı, orada başqa yerlərə gedir, orada maraqlı nə görmüsən? Getməmişəm ki, mən işi. Yoxsa, mən əsil, Şəkid olmuşam yəni, mən Şəkini sevirəm. Bir dənə səninlə bir gəzintim oldu Güngülvari. Səninlə, o da bizi kətlərdə gəlmişəndə, xaricdə, bayat ona, bizi hər yanda görüb çəkirlər də. Bəli, bəli, xoşlarına gəldi də. Ki Cumbullar qayıdırlar, bəli, bəli, paparazilər də ölürlər ki. Yox, gizli çəkənlərə paparazilər. Bilirəm, orası öndürək, biz gizli çəkdirmirox ki. Bizi gizli çəkdirlər də deyirəm. Yaxşı, Tahir, mən sənə xəbər demirdim nə qədər vaxtı, neynirdim? Xəbərsiz heç nə, özümüzün Azərbaycan xəbərlərini dinləyirdim. Səndən qulağım dinciydi, sən gələn kimi Amerikada, İngiltərədə, ayrı yer bilmirsən. Yəni, mən də oturub cavanam da, mən də biraz xarici kanallara baxam. Rəhmətdir, Yaşar Nuri deməsin, hə, nə olsun, hə. Nə olsun? Onun sözü olmasın, bizim öz xəbərlərimiz hələ ki yoxdur. Tahir, yenə də mən səbələn xarici xəbər demək istəyir. Mütləq deyəcəm. Mütləq səhəcəm deməliyəm. Bəs sən də deyəcəm. Deyəcəm. Bax, Velikabritaniyada bir musiqiçi, yəqin öz musiqisindən və yaxud aparaturası güclü olmayıb, pul qazana bilməyib və yəqin bunları da həmin bu hava gözləyir yəqin ki, bu gedib bir nəfərin bostanında müqavva kimi dayanıb, ayda 300 dolar pulunu alır. Və deyir ki, mən həm də vaxtım var ki, mən həm də orada kitab oxuyuram, həm məşq edirəm, həm də hərdən bir deyir, nə bilim, bura gələn o qarğanıza kış-kış-kış qovalayıram, 300 dolar pulumu alıram və o bostanın yiyəsindən də soruşurlar ki, sən bu müqavvadan narazı diyorsan, ki, deyir, yox. Bugün bizim yenə də Cumbullar şounun qonaqları var. Qonaqları var. Aha. Cəm halında. Hə, qonaqları var. Deyirəm ki, həmcə sən nə fikirləşirsən ki, deyirsən ki, xanım var. Yox, xanım yoxdur, ancaq kişilərdir. Bunlar... Kişi olsun, yaraşıqlıdırlar bari. Də özün baxıb qiymət verə bilərsən də. Hər hazırda Azərbaycanda həm serialda çəkilirlər, həm serial çəkilirlər. Həm prodüserlər, həm rejissorlar, həm kaskadyorlar, hamısı içində cəm var. Və bunlar sən dediyin hansı ki, bax indi dediyək ki, məmurlar var, kimlər var, həkimlər var, oğrular var. Bunlar hamısını həmin o serialda onları canlandırırlar. Və istəyirəm həmin qonaqlarımızı dəvət eləyim. Gəlsinlər, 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 bəli. Əlizam, əlçalaq, əlçalaq, gəlsinlər. Rövşən ağayıb, Rövşən Aqcov, Rəşad Mikov. Ay, xoş gəldiniz, səfa gəldiniz, maşallah, xoş gəlmişsiniz, səfa gəlmişsiniz, maşallah, maşallah, xoş gəlmişsiniz, xoş gəlmişsiniz, səfa gəlmişsiniz. Aha. Mən bilmirdim Orhan Fikrət oğlu bizdəndə. Buradadır o da. Tahir dayıdır. Düfü Tahir deyilə, Orxan Fikrət oğludur. Tahir da sən Orxan Fikrət oğluna oxşatdılar. Var, elə insanlar var ki, tək heç nə yoxdur Allahdan başqa. Var, elə bir-birinə bənzər çox şeylər var. İstəyərdim bizim qonaqlarımı biraz öz haqlarında danışsınlar. Nəsə varsa belə danışındır öz haqqınızda. Kimsiz, nəkisiz, neynirsiz, nə ilə məşğulsuz? Hə. Buyurun. Hə, bildim siz nə ilə məşğulsuz. Bəs siz? Hə,
Ha, başa düşdüm. Bəli, sən? Sən də onunla məşğulsan. Çox qəşəng. Sadə bildiyində bunlar deməli nətə aktyorluq, rejissorluq, prodüserlik edirlər. Hara gedirlər? Bu dəqiqə, bu dəqiqə bunlara həqiqətən böyük ehtiyac var. Həm də bizim bu lalkarlar deyəsən internat məktəbdə həqiqətən o uşaqlara böyük ehtiyacı var tərcüməçilərə. Bunlar o mimika, mimi bilirlər də, köhnə qədim o teatrdır da mim, yəni əlinənə. Bəli, bunlar ondan tam istifadə ilə həqiqətən böyük maaşla büyürlər. Bəli, böyük tələbat var. Siz də onu eləyə bilirsinizsə, deməli bu uğurdur. Bu nəticədir, gözəldir. Çox sağ olun Orxan bəy. Sağ olun, sağ olun qardaş. Sağ olun, sağ olun. Sağ olun. Və belə deyək, sadə düzdür. Burada 4 nəfər oturublar. Mən düzünü desəm, burada ancaq birini belə deyək ki, yaxşı tanıyıram. Bu Rövşəndir. Biz bir yerdə bir filmdə çəkilmişik. Orada nə bilim əziyyətlər çəkmişik. İstəyərdim biraz Rövşən, sən özün haqqında danış. Nə edəmsən? Nə çətinliklərdən keçmisən? Sonra keçəcək sənin digər dostlar var. Hansı kinoda çəkilmisən? Yaddaş filmi var idi bir dənə belə. Yaddaş filmində çəkilmişik. Yəni baxmışam, deyəsən sizi göstərənə yaxın kino qutardı, görməmişəm heç biri oca. O qədər əziyyət çəkdi. Şəxsən mən çox əziyyət çəkdim. Orada mən oynayırdım. Kar arabanı oynayırdım. Aha. Kar arabanı, bu da onu dartmalı idim da Samiri. Dartırdım, mən görsənmirdim. Mən qabaqda gedirdim deyə adətən göstərmələr axı qabaqda gedənə, arxasıca gələni göstərirlər. Çox əziyyətlə onu dartdım, axı gətirdim Orxan müəllimin yanına. Yaxşı, şələ qabaqda sən göstərməyiblər. Bir dənə də təkər yolu rolda getmişdim də, təkər rolu. Yox, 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 təkəri mən qabaqda gedirdim də, qabaq təkərlər olmur axı adətən. Zapaska təkərdən danışırdın. Ayrıca köndələni mən olmuşdum. Amma doğrudan o yaddaş filmində Betir nənə onu deyəsən sən oynayırdın. Nənə taxtalayırdı. Hə. Yox, yox. Kasinkası mən idim nənə. Ancaq kasinkasında sən. Deyirəm nəsə tanış var Rövşənə aid o kasinka. Mən bilmişəm sən özünsən. Bəs siz belə deyək ki Rövşəni hansısa serialı çəkmisiniz də yəqin ki, yoxsa çəkmisiniz. Necə insandır? Nə edir orada? Çətindir bundan işləməyə, asandır ondan işləməyə və yaxud onu qovmaq lazımdır, qulaq asmır. Adətən biz bunu futbol üçün çağırırıq, yəni seriala yaramır. Ancaq elə futbol oynamaq, voleybol deyirəm də, başqa onun görə çox yerlərdə görsənmirsən. Aktyorlarla asandır işləmək, yoxsa prodüserlərlə? Kimdən asandır? Biraz çətin sual, ikisi də eyni şeydir. İkisi də eyni şeydir. Prodüserlər aktyorluq eləyəndə çətin olur da işləmək olardı. Amma aktyorlarla da artıq. Qardaşımız nəsə sizdən inciyib, özür nəsə, sən deyəsən az gəlmişsən, çeynəyirsən nəsə. Saymıram. Bunlar acı edir. Say bitirmək də Türkiyə. Siz nə ilə məşğul olsun? Mən prodüserlə, mən pul yıram ancaq indi. Ancaq da bilir. Xahiş edirəm, bu tarixda stul götür orada gəlin, oturun, əyləşin orada. Nəzər qutusu var da bunun üçün. Gör. Kaşlokum var. Müasir dövr kaşlokla gəlmisən. Mən bildiyimə görə siz kaskadyorluq eləyirsiniz, həm aktyorsuz, həm kaskadyorluq. Belə deyək, Jack Chan da öz filmində həm çəkilir, həm də kaskadyorluq eləyir. Sizdə də elə filmlər çox olur və yaxud yo, filmlər də Jackson kimi çox olmur, amma həmin şeydir də, aktyor və kaskadyor. Hə, birinci aktyordur işim, ikincisi kaskadyordur. Öz trüklarımı özüm edirəm. Ancaq trük eləyirsiniz və yaxud da indi olur da, indi pirotexnikalar partlayır, nə bilim, belə turlanmalar və yaxud avtomobilləri. Avtomobillər elə trükə aiddir. O partlayış işləri pirotexniklərlə işləyirik. Onun asob özlərinin şeyləri var, yəni profesionalları var. Bəs elə olur ki, indi, bilməm, Azərbaycanda elə bir seriallara maliyyə qoyurlar ki, avtomobillərin partlayışı və yaxud da onların belə deyək, qəza törətməsi də sizin tərəfdən. Məncə ssenaristlərlə danışıqlar aparırlar ki, rejissorlar. Elə yaz ki, maşın zat partlamasın. Biraz pul çıxmasın. Elə yaz ki, deməli partlamasın. Əsas olsun, xərc olmasın. Sərf eləmək lazımdır öyle. Tras da bu inləmə. Hər gün elə qəza ilə partlayışlar olur. Onu çəkməyə çatdırlar axı da. Filmə... Yox, yox, o mənlə gəlir. Bir yerdə gəlir. Gələndə buradaydı da. Sən nəsə fikirlisən burada deyəsən? Nəsə ayrı şey güdürsən? Məsələn, ayrı şey güdürəm. Qoyaqdan baxıram. Bu pencəklərin yəni kişilər üçün də satırlar. Yəni onlar nə cəb almırsınız?
Bunu mənim yoldaşımın pencəyidir, onu götürmüşüm. Hə. Biz öydə, hə, arvadın pal-paltarını mən giyirəm arada bekar olanda. Sən hələ onu dərk eləmirsən. Mən yaşa çatanda sən giyicən arvada. İçəri girəndə çaşıb xanımdır. Mən indi qoca kişiyəm. Mən elə paltar giyən vaxtımdır. Sən cavan vaxtın. Yağdan eləm subaysan. Ay Allah da daha açasın. Görmürsən nə təhdura. Yaxşı, siz serial çəkirsiniz də, düzdür, mənə çəkirsiniz də. Dedi, bak Tahir də hansı rol da çəkərdi? Maşın rolunda. Bahalı maşındı bari. Yo, yo, belə, 11, köhnən 11. Yox, aşı, yox, yox, yox. Bak, yaxşı, belə deyək ki, aktyorlar əksəriyyəti hansı bir rolu istəyirlər, o rolu ona vermirlər. Maşın rolunu demirəm, belə deyək ki, serialda, filmdə ki. Hansı rolu istəmişsiniz ki, onu sizə verməyiblər? Və yaxud onu ələm təklif eləməyiblər. Nə istəmişəm? İstəməmişəm axı. Mən hələ heç vaxt rol istəməmişəm. Rol istəmirlər də məncə. Rol istəmirlər. Seçirlər. Yox, ürəyində istəmirsən. Heç kimə deməmsən, amma o istəyirsən. Yox, onu hələ də istəyirəm ürəyimdə. Heç kimə demirəm. Arzulamışsan deyək də belə, arzulamışsan. İndi mən deyirəm ürəyivi, çalatıvı aç, bördəyivi, mədəvi aç, görə nə istəmirsən. Yox, yox, onu burada aça bilmərəm ki. Bəlkə həmin rejissor kimsə eşitdi, dedi ki, Rövşənə həmin rolu verim. Bir dənə 011 rolu. Yox, çünki mən özüm bilirəm ki, o rolu oynaya bilmərəm. Elə belə istəyirəm də. Çox gözəl. Mən Rövşəni alqışlayıram ki, özü dedi ki, mən o oynaya bilmərəm deyənə o rolu istəyirəm. Bəs siz hansı bir, necə deyim, Ruslan, fint deyirlər, belə deyək ki, nə eləmək istəyirəmsiniz, onu ələmsiz eləməmsiniz. Hə, trük. Türk elə bil ki, eləmək istəmirsən də, çünki o Türk birbaşa ölümə getmək söhbətidir. O sənə təklif eləyirlər, sən onu eləyirsən. Yəni, fikirləşmirsən ki, bunu mən eləyim. Amma hələ ki, qismət olmayıb. Yəni, mən filmlərdə istəyirəm də, onu eləyim. Bir 10-cu mərtəbədən tullanmaq istəyirəm aşağı. Öncə bəlkə biz məşq eləyəsiniz, sonra... Məşq eləmişik, 4-dən tullanmışam, 5-dən tullanmışam, 10-dan istəyirəm tullanım. Amma şey lazımdır. Ona. Ondan yüksək də. Nadvunoy şər deyirlər də, rusça biz də bilmirəm. Hə, ondan olsa. Onu da prodüserimizdən soracaq ki, siz... 2-dən 5 mərtəbədən tullansa, onu eləyə də nə dəxli var. Yorulucu edə, bir də çıx, düş, çıx, düş. Hələ öz o vəziyyət ver, çox hündürə qalxma. Yıxılar da. Əlbəttə canı olmaz, çünki orada çox hündür olanda çox da təhlük olur. Sağ ol, Orxan mənim. Sağ ol, Orxan. Çox sağ olun, çox sağ olun. Siz onu qanmazsınız, mən başa saldım. Bak, prodüserimizdən soruşmaq istəyirəm ki, bak, aktorları yığmaq və yaxud o serialda təşkilatçılıq çox çətindir, yoxsa asandır? Aktorlar özləri yığırlar, o pula gəlirlər, yəni ki, özləri gəlirlər. Axıra gəlirlər. Problemdir, mən şəxsən yəni o işləyə baxmıram. Mən bilməsəm ki, prodüser necə onları yemliyi çağırır da. Özləri deyə pula gəlirlər. Rəçkiyə gəlir özləri. Konfetlə. Konfet belə aktorlar da gəlir. Yəni ki, mən xanımı demək. Konfetlə dəvət edirsən. Nə verirsiniz? Necə dəvət edirsiniz? Nə olur? Yəni, pulu ucun göstərir belə. Ha, belə sıxırsınız. Yani, o da gəlir ki, nə verirsiniz? 300 yəni. Və yaxşı, bəs siz belə aktorlarla, prodüserlərlə necə işləyirsiniz? Bunlarla işləmirəm, şükür Allah. İndi biləndən sonra heç işləmirsiniz. Heç işləmirəm, yox. Bəs yaxşı, hobbiniz var, nəsə, başqa nə ilə məşğul olursunuz? Serialdan, filmdən və yaxud kameradan, truklardan başqa. Bilirəm, Rövşən şahmat oynayır, o da onu şaşkı kimi oynayır. Belə oynamaz. Və siz? Mikrofonu xayiş edin də, cavab verin də. Mənimki futboldur. Futbol. Onda da Rövşəni çağırırsan, qapıda dursun. O, işte, ona görə çağırıram da Rövşəni. Bəs siz? O da elə kaşulokumu daşımaqdan ibarətdir sizin də xol. Sayıram, mənə baxdım onu başqa işə. Sayırsan? Pul sayıram. Hə, mənimşəm yerində sayırsan. Allah harcağa yetirsin, çoxlu pulun olsun. O kişinin problemi kimin o deyir, birisinə deyirlər tərəzidə ağıl da var, qızıldansını götürərsən, deyir şey ağı qızılı, deyir niyə, deyir kimin nə ehtiyacı var, onu götür. Yəni ağıl ehtiyacı. İndi o kişinin dəqiqətən pul ehtiyacı var, Allah yetirsin olsun. Amin. Amin. Bax, belə deyək ki, indi Tahir da bildik ki, Tahir da subaydır. Hansınız evlisiniz, hansınız subaysınız? Bura gəlmişik, hamımız subay. Hamımız subaysınız? Yo, evliyik, evliyik. Hamımız evlisiniz? Zamin subaydır. Bir dənə sən subaysın. Sağ əl bizim başımıza.
Ya bu anca şəkildə göstərildi. Bax, hamı subay. Və yaxşı, belə deyək ki, qeyri-adi nə bacarığınız var? Röşən, sən nə bacarırsan belə deyək ki? Qeyri-adi sakit oturmağı. O, mən inanmıram, yalandan demə. İnanmırsan? Yox, inanmıram. Aha da. Aha. Sən bilirdin də, Bruce Lee. Sən əmi oğlundur. Yox, Şəkidəndir, əslən. Hamısı Şəkidəndir, onsa Bruce Lee, Jackie Chan, Van Damme. Adı da uşaqlar. Hardan, qohumluğa adamdır. Özümə də, orxan məlumə salam deyir. Sağ ol. Sağ ol, salam deyən də gətirən də, sağ ol. Sağ ol, çox sağ ol. Röşəm, eşitdim, sən nəsə mahnı oxumaq bacarığı var. Hə, o da var, biraz o da bir balaca varımdır. Burada əgər icazə versiniz, biraz. Gözlərin aldı məni Kəməndə saldı məni Getmə, getmə, gəl gözəl yar Getmə, getmə, gəl Amandır qoymayın Yar gözdən saldı məni Gitmə, gitmə, gəl, gözəl yar Gitmə, gitmə, gəl Qurban axan gözünə yar Nazla baxan gözünə yar Qurban axan gözünə Evlər yıxan gözünə yar Evlər yıxan gözünə Sağ ol Röşən mahnısından sonra neynəmək lazımdır? Reklamlara keçmək lazımdır. Reklamlar Artıq reklamlarımız da bitdi. Biz Röyşənin qeyri-adi bacarığını gördük, mahnı oxudu, yaxşı tez qutardı. Tarda, xoşuma gəldi Röyşənin oxudu. Xoşuma gəldi, nə də eşitməyən xoş alına. Qəşəng oxudu. Qəşəng oxudu. Yaxşı, onda... Sənin acıqla mən bir dənə də oxuyaram. Acıq oxusan istəyirəm ki, elə eləyirəm ki, səsin yaxşıdır, bir də oxuyasan. İnşallah, inşallah. Və sənə acıqla, indi oxuyursan, yoxsa birazdan oxumaq? Sən ürəyin acına istəsən, birazdan oxuyacaq acıqla. Yaxşı, onda bir dəyəm, sənə qeyri-adi bacarığınızı gördüm də sənin, sırf biraz oxudun. Sizin nə qeyri-adi bacarığınız var, nə görsədə bilərsiniz, bax, gömbulaşı olsun da. Bir şey göstərməyəcəm, olmuş bir əhvalat danışacağım, xırda da olsa bir balada. Lətifə yoxsa əhvalat? Lətifə deyim, şəkillərin yanında lətifə deyə bilmərəm. Şəkillər lətifə danışa bilmirlər, onu yaradırlar amma. Yaradılar, amma danışa, həqiqi danışa bilmələr. Mikrofon oynatmadı, böyle düz saxladı. O heç. Təxminən 70-ci ilə oldu, bu toyda özüm iştirak eləmişəm. Düzdə Orxan da aynı yadında gəlməz. Bəlkə sənə yadıva biraz gəldi. 70-ci illər. O vaxt Orxan da aynı yadında gəlməz. Mənə hətta 60-ci illərdə yadımda da ona görə deyirəm. Onlar da bəlkə sənin alaturanlıq yadıva gələr, amma Orxan da aynı heç yadına gəlməz. Qəhqanına qən doğrayan vaxtlar. Bir dənə arıqçılıq belə, çəlimsizin biri vırıb özündən gedibdir, yoxdur. Özünü şir görür. Vırıb, toy yiyəsinə, ora, bura sataşır. Axırı toy yiyəsindən biri, kəlçənin biri, yekəpərin biri. Ay, xoşum, belə oldu. Yekəpərin biri, buna bir yumruq vurur, bu yıxılır, 15-20 dəqiqə sonra... 15-20 dəqiqə sonra rəyə gedir bu. Ayılır, su dökürlər, vedir azad, ayılır. Mənə kim vırdı, mənə kim vırdı, deyin görün mənə kim vırdı. İdmalçı gəlir ki, həmən vuran, mən sən vurdum. Səhə demirəm, mənə kim vurdu? Səhə demirəm, mənə kim vurdu? Deməli, bir şey var, Rezamin. Başqa gülməli nəsə var? Yox, elə bu üçün. iPhone daşmırsan? O sabada. Yox, bu əhvalat idi. Bu əhvalat idi, əhvalat idi. Və yaxşı, indi gülürsünüz dostunuza da. Siz nə bacarsınız, qeyri-adi? Mən qeyri-adi. Hə. Heç nə, hə? Yoxsa nəsə? Rəqqas al. Rəqqas? Özü qəşən rəqqaz, ha?
tango zat yoxsa yo, milli. Bizim milli. Mən adı tərbiyəli, yəni milli. Bəli, milli, milli. Milli, milli rəqs eləmək istəyir deməli. Tayırda milli rəqs eləsin də. Gözəl olar, yaxşı olar. Çox. Nə mahnısız? Bir dənə muzuqu. Köhnə Bakı. Köhnə Bakı. Təzə lazımdır öldür. Hayır, köhnə. Qoca qoca ki mahnısı da. Çox gözəldir. Bizim aktyorlar, prodüserlər, rejissorlar. Və yaxşı. Röşən mahnısı nəsə oxudu. Sən nəsə söhbət elədin. Sən də biraz canı qədim nəsə Bakıya rəqs elədin. O boyda təzə Bakını qoyub bir dənə tıptıs tıptıs eləmədin. Və yaxşı siz nə bacarırsınız? Maşınız adı yox da, vertolyot, ev, bina, heç nə yox burada, tullanma, partlatma, heç nə yoxdur. Hə? Sən də prodüsersən? Mən hamısından, prodüser, rejissor, aktyor, aktrisa, qoca nənə, baba, hamısı məndə var. Bitirdim. Hə, piti gəlir indi. Hə, siz nə bacarsın? Mən bacardıqlarım üçün balacadır da studiya. İndi burada nə eləyə bilərsin? Mənim üçün yekədir, nətə olur sizin üçün balaca olur? Mən bura sığışıram. Bir dənə bir onu eləyərim, o da... Hə. Siqaret çəkəndə öləm, siqaretim yoxdur, eləyə bilmirəm. Siqaret lazımdır sizə? Yoxdur da, heç kimdə. Yox, siqaret lazımdır. Siqaret taparıq. Bu sənə üçün bir dənə papuruz, siqaret. Nəyə nəsə, çəkəsən və yaxud tapdalayacaqsən, göyü tullayıb tutacaqsən. Nə yox, onu da göstərər indi. Hə. Hamı Röyşənə baxsın, axırıncı dəfə Röyşəni gömbullarda görüblər. Kəlmə şadatıydı Röyşə. Axırıncı dəfə Röyşəni gömbullarda görüblər. Başqa da seriallarda, filmlərdə Röyşən çəkilməyəcək. Çünki... Bu təfiyyə onun ağzına dəyəcə və səlam. Röyşən, sən riski götürmə, onu təzdən ağzına qoymadın ki, ikinci dəfə vurulsun da. Sigareta yox deyirik. Biz sigaretə yox deyirik. Röşən, sən də sigaretə yox deyirsən. Sigaretə yox deyirik biz. Aha. Röşən, sən bax qoxmadın. O bilirək o təfiyyə kim atır, ona görə qoxmadın. Röşən, sən qoxmadın. Arxayınam, vuran adamdan arxayınam, ona görə qoxmuram. Bir neçə dəfə eləyib deməli bunu. Çox eləyib. Və olub ağzında paçka tutmuşsan paçka. Yox, mənim burnum əvvəl bu boyda idi. Ha, burnun yavaş yiyilib bu şey gedib də, yavaş. Nədə altında şkurka var sizdə ayaqqabınızın altında? Üstündə var. Şkurka yoxdur. Üstündə var. On ayağının sürəti bəs eləyir də. Sürətin havası aparır burnunu. Bir dəfə olmayıb ki, qaçmamsan heç. Yox, heç vaxt qaçmam. Həmişə durmusan, onsa ki, gəlib tutub döyəcək, ha, ağzına vuracaq yoxsa. Və yaxşı, bəs sən bayaq dedin ki, Tahir dayın acığına bir dənə nəsə mahnı oxuyacaqsan. İnşallah. Nə oxuyacaqsan? Mən istəyirəm bizi bura dəvət eləyənlər üçün. Aha. Prodüserlarımız üçün bir səhv deyiblər. Bir dənə bir bənd mahnı oxuyum yenə. Həm də mahnı bənddən Orxan, yoxsa bir Orxan bənd... dayın acığına. Ha, Fikrət dayın acığına. Az sağ ol. Fikrət ya da Orxan. Fikrət Orxan. Fikrət Orxan. Sakit axan gecədə bulaq nələr danışır. Nağıllarda elə bil, əfsanələr danışır. Nağıllarda elə bil, əfsanələr danışır. Doludur
gecələr bulaq başı onun zümzüməsiydi. Gecələrin sirdaşı, gecələrin sirdaşı. Bu qədər. İndi necə xoşuna gəlir? Əla, əla, əla. Hadi xoşuna gəlməsin. Mən elə deməyəmə baxma, həqiqətən yaxşı səsim var. Ağzını nədir tərifləməyəm? Yox, özdə tembol, o təpikdən sonra mən daha işam oldu, tərifləməliyəm. Hə, bəs. O təpikdən sonra qəşəl oldu. Həvallı, mən nəmi bulaşıllığa təbii, bilməmişəm. Amir, sən mənə demədin, bura manıs çağırasın, mən bilsəm gəlməzdim. Manısla gəlmişik bir. Ya, bəlkə Röşən, tullayasın, elə mahnı oxuyasın bəlkə. Tulladım. Yox, mikrofonu tulla demədim, aktyorluğumu tulla. Sigareti tulla. Sigareti tulla, çörək yeməyi tulla, rəqs eləməyi tulla. Pencəyivi tulla, saadıvı tulla, böyründəki nəm dostlar istəyirsən saxla, özün bilərsə. Qalaq biz. Yox, siz hələni qalın, mahnı oxumağı tullayayım, qoy bunlar qalsın. Siz özünüz bir serial çəkir və seriallara çəkilirsiniz də. Və özünüz hansı seriallara baxırsınız? Indiski Bayvik, nə bilim, oradan sonra başqa nə var? Amacı. Ha, Türkiyədən bir dəvət alsan seriallara da. Hansı serialda gev çəkilərsən? Mən seriala çəkilmərəm, nə də baxmaq istəmərəm. Niyə? Çünki o uzunluqdadır ki, mənim ömrüm çatmaz ona. Niyə uzadı ki elə? Hə, yoxdur, mən deyirəm uzadırlar, çoxdur. Əndi nə qədər o Meksikada harandı o seriallara baxıb da, öyüdə, o kinoda, arbatlar da daha kişiyə Antonio, Mantonio deyirlər, oradan oraya, oradan oraya. Onda bir dən siz üçün serial çəkək, siz baxan olsun da, hə? İnşallah. Siz ona baxın, qısa serial eləyərik. Qısa da az. Hələ baxın, qutarır, oyna da şabaş sizlə qutarır. İnşallah, inşallah. Ölüm axtı, sən niyə qorxursan elə şeylərdən? Qorxmuram, yəni sizdən canımız qutarsın. Canın niyə qutar ki, sən o dünyada yanıma gələcən də sən bu yüzünə. Bilmək olmaz. Əl çəkmir də, əl çəkmir. Bax, belə deyək, özümüz bəs, vabşə indi qardaşımızı bilirəm, onsuz da ekstremaldır. Bax, özümüz də belə ekstremalsınız, maşını bəs sürməyə xoş deyirsiniz, matkilet və yaxud kimdənsə maqazinə pul verməmiş qaçırsınız, belə ekstremallı, taksiyə pul verməmişsiniz, qaçmışsınız. Nəsə, belə bir şeylər... Olar uşaqlıqda olur. Röşənə, belə mən Röşəni tanıyıram, ondan elə şeylər çıxar ola bilər. Özünəki adətlərdir. Neçə taksistlər mənə... Maqazinə taksiyə pul verməyib qaçmamaq üçün ekstremal deyildi, o əclaflıqdır. Hədə nəsə də, ekstrimdir də, o da qaçır da. Var da, içimizdə biri var. Eləmişsən, hə, Röşən var şey. Uşaq vaxtı eləmişəm də. Yəni, böyümüşsən, Röşən? Biraz böyümüşəm də. Biraz, nə qədər belə deyək, millimetrlə, yaşına. 29 yaşıma qədər eləmişəm, daha indi eləmirəm. Bəs siz, elə bir şeylə ol... Siz prodüsersiniz də, indi aktorlara deyirsiniz ki, qabaqçadan pul vermirik də. İndi olub ki, onları, nə də... filmdə və yaxud serialda çəkmişsiniz, amma pulunu verməmişsiniz, özünüz qarşımısınız. Yox, ümumiyyətlə, yəni ki, biz aktora verdiyimiz pulu hələ oradan tapırıq. Yəni, kimisə aldadıb veririk. Aldadıb özünüzə, onun gibi kaşiloku doldurmuşsa. Bəli, bəli, yəni taksişofi pulunu verməyib, saxlayıb aktora veriyor pulu. Röşən kimə borcluysa olan pulu ödəyir. Yəni, eyni şeydir də, toplanan nan yerini dəyişəndə cəm dəyişmir. Oradan gəlir bura, buradan oraya, eyni şeydir. Ona da ayrı yerdən olur. İtmir eş yeri. İtki yoxdur. Bəli. Çoxdan buradasan? Çoxdan buradasan? Yələ, il bitməyir. İl bitməyir. Bitəndə deyərsən, gələk dərək. Yox, onu bitəni bilsən də, hələ bir üç aydan sonra xəbəri eləyəcəm gələrsən. Hə, yaxşı. Hədi. Quymaq yimağa gələrsən. Səndə üç aydan bir bitir. Yox, 9. 9 aydan bir bitir. Mən 4 saatdir, mən nə deyirəm, sən nə deyirsən? 4 saatdir burada. 9 ay. 9 ay. Bəli. 9 ay bitirə biləcəksən də onu. O, məndən asılı diyor ki, elə bitir o. Normativ oldu da. Hə, da. Və yaxşı, kumiriniz var və kimə baxıb ilham alırsınız belə? Orxan dayı, anca Orxan dayı. Kumirim Orxan dayı. Yox, bu indi gombullar şovsun da, mən aktorlardan danışıram. Fikirət dayıdan, bildim də nə deyirsiniz. Röşəndir. Hə. Röşəndir. Kumiriniz var, niyə yoxdur? Hə. Mənim kumirim var. Aha. Hara qoymuşam onu, hə? Özünlə daşıyırsan o. Hə. Sən gənə kuklalarla oynayırsan, dedim evdə qoy da. Hə, ondan yolunu qutarmışım da. Yox, gətirməmişim, var amma, kumirim var. Sən aktorsan da, hər şeyi bacarsan da, rolu kimi. Bə indi burada Tom Jerry-ni görsədə bilərsən. Mən fokusnik deyirəm, mən aktoram. Görsədə bilərsən, görsədəmirəm də orada. Obrus kimi də Tomu ya və yaxud Jerry-ni. Yox, yox, yox. Bə, Jerry-ni görsədə bilərsən, bizdə yer var da, gizlənə bilərsən orada. Amma Tom kimi, indi bilmirəm, özüm gələk kiminsə dalınca qaçasan. Mən də Jerry-i oxşamıram ki, sənə kömək edeyim. Yox.
Tom Jerry bizdi dedi. Onun için gerek Fox gətirərdi. Buraya bir yok. Gələn səfər gətirərdi. Öyrən də onu da bacar da. Bəlkə bu. Bak, prodüserlər 100% Fox'niklər. Çünki burada olurlar. Eskikirlər o bir tərəfdən çıxırlar. Pulu vermirlər. Sizdə də elədi? Hə, bizdə həmişə elədi. Ay, ay. Röşən desin, arası getdi. Ara getdin, ay Röşən. Gəlirəm indi. Qapını örtdək olmasa. Getdin, qapı açıq qaldı. Pəncərədən çıxmışam, görmürsən. Yaxşı, bəy, Hindistan Bayvik üçün olana baxırsınız. Hindistanda Bayvik. Mən görürəm ki, siz hamınız ondan ilham alırsınız. Bollywood'dan. Hə, Bollywood. Röşən, sənə çağırırlar, dəvət almışsan Hindistan. 2 dəfə yarım. İki dəfə yarım. Yox, yarısında getmisən, ha, deməli. Hə, yarım getdim, yoldan qaldım. Ayaqqabılarımı göndərmişdim, bilirəm, eşitmişdim. Bəs, siz baxırsınız var ki, Hindistan? Biz hər gün baxırıq. Hər gün? Hər gün. Hindistan filmlərinə baxırıq. O ilə yaşayırıq? Öz işimizdir, o da bizim. Öz işimiz. Özümüz. Mütləq Hindistan filmlərinə baxmaq lazımdır. Bəs, niyə, onlar aya 30 dənə film çəkə bilirlər, siz amma aya nə qədər çəkirsiniz? Biz aya 31 dənə çəkirik. Neçə dənə? 31 dənə. 31 dənə çəkirsiniz. Siz onda deməli plus Bollywoodsuz ha, onda elə gəlir. Elə olur. Azərbaycan elə olur. Plus Bollywood. Əhalinin sayı, orada əhalinin sayı çoxdur deyə. Aha. Onlarda da il başqadır. Bizim kimi deyirik, 365 gün deyir onlarda. Onlarda çoxdur. Onlarda başqadır. Hə, onların təqvimini sən vermişsən də bilirəm. Əslində, bizimlə hesablasa onu eyni çəkirik. Siz hansı filmlərdə bu yaxınlarda və yaxud da bu yaxın illərdə olub ki, la belə deyək, çətin bir trük olub? Trükların hamısı çətindir, əslində. Bura gəlmək də elə trük idi. Gəldi. Yaxşı çıxdım buradan. Amma 2011-də olub ən şey, çətin bir dənə trükum. İkinci mərtəbədə bir nəfər adamla dalaşıram. Mən onu boğmaq istəyirəm. Aha. O qalxır ayağa, böyük bir az, maşallah sənin boyda bir adam idi. Aha. Və mən onun çiynində ikinci mərtəbədən şüşəni qırıb yerə tullanır, bir yerdə tullanırıq. O çox çətin idi, indiyə qədər ən çətin olub. Psixoloji hazırlıq biraz vaxta o qaldı. Sizin üçün çətin olub, yoxsa ümumiyyətcə o belə çətindir? Çətin türüqdür. Bir nəfər tullanmaq asandır, iki nəfər bir yerdə çox çətin. Ha, ikimiz oradan belə yıxılır. İkimiz bir yerdə, bəli. Yəni bilmirsən də orada sən düşəcəksən, o sənin üstünə düşəcək, ya sən o düşəcəksən onun üstünə, yəni bilinmir. Ona görə biraz çətin idi, amma yaxşı çıxdı. Və yaxşı, indi soruşma sizin indi hamınız indi iş adamısınız bizim kimi. Və siz istirahəti necə eləyirsiniz? İstirahəti də elə film çəkməklə keçirirsiniz və yaxud harasa bir məkana gedib, harasa istirahət eləyə bilirsiniz? İstirahət ancaq Şəkidə. Gəlmişsiniz Şəki istirahət. Alqış eləyə bir dənə tarixdə bu. Bunlar axır ki istirahətə bildilər ki, hara gəldi. Ya doğrudan bəs elə bir məkanlar var indi, bəlkə siz trenajor zalına gedirsiniz. Nə bilim, Rövşən Baxçaya gedir istirahət eləməyə. Ya trenajor mən... İstirahət ancaq istirahətdə, yəni hansısa bir ölkəyə, hansısa bir bölgə. Belə deyək ki, xaricdə hardasa istirahətə getmişsiniz. Və orada sizi belə deyək ki, xaricə praktikaya göndəriblər film çəkmək üçün və yaxud nəyəsə baxmaq üçün və hansısa serialda iştirak eləmişsiniz. Praktika yox, praktika yox, yəni filmə çəkilmişim xaricdə. Türkiyədə. Hansı filmdə olub? Mahmud və Məryəm Türkiyədən müştərək bəli, o filmdə çəkilmişəm. Bir də Moskvada serialda çəkilmişəm. O hansı Moskvada serial olub? Silah adında serial idi. 2007-ci ildə çəkilib bəli. Hmm. Şey, iş praktikası yəni çox şeydir, bizimkilərdən fərqlidir. Yəni. Və yaxşı, tarixdə sən bə, indi dedim, yenə də deyirəm ki, Türkiyə çağırsaydılar, Möhtəşəm Yüzyıl serialında hansı rol da çəkilərdi? O kinoya heç getməz idi məsələn. O kinoya, ha bax biz burada baxmış yoxsa səhəri bir bədbəxtçilik olur. Həmşə bədbəxtçilik. Valla gidirəm. Sultan Süleyman olmaq istəməmsən? Sultan Süleymandan deyil. Yoxsa o arvadın adı nədir? Onun adından deyil. Həmişə səhəri Hürrəmlə. Amma Hürrəmi yaxşı oynayarsan. Hürrəmi oynayardın, neysə? Niyə oynamıram? Gözdə sənlə oynayaram onu. Ay, sağ ol. Aktyorlar prodüserlərdən, rejissorlardan. Prodüserlər, rejissorlar aktyorlardan. Razıdır yoxsa narazıdır Azərbaycanda? Dərdimiz böyükdür. Ay, mən də o sual. Eşi bağlayaq da. Durum gedir. Rövşən ucaq başlayır, nəsə demək? Mən bunu ikinci dəfə deyirəm, aha, bir dəfə də demişəm. Aktyorlar prodüserlərdən razı olmaya bilməz. Aha. Niyə? Niyə? Ona görə ki, aktyor gəlir çəkilməyə, bunun müqabilində hansısa məvacibi almalıdır. Kiminlə danışmalıdır?
Prodüser. Prodüserle danışır, müqaviləsini bağlayır, bir ortaq məxrəcə gəlirlər, qiymətini danışır və salam o pulunu alır vaxtı vaxtında. Daha az danışıbsa, sonra gedib qırağda deyir ki, mən bu qədər alıram. O deməli aktyorun günahıdır. Prodüser orada qınamamalıdır. Əgər prodüser dediyindən az verirsə ona, əvvəl danışdığı kimi, onda danışa bilər. İndi mən də onun üçün ümumi qısa soruşuram, aktyorlar nə razısız da belə deyək. İndi sən razısan, sən yəqin ki danışdığın nə vacibi almışsan. Həftiyə, bəli, mən danışıram həftiyə 10.000, o 10.000-i alıram həftiyə. Ona görə də razıyam. Nədən narazı oldum? Serialın büdcəsini buna verdik. O prodüserin nömrəsini mənə verərsən də, 10.000-dən danışdığın. Verərəm. Və yaxşı, rejissorlar bəs. Hə? Bizim bir narazılığımız yox. Siz fikirləşin, siz hələ ki fikirləşin. Biz gömbularda bir dənə də reklamlara keçək, reklamlar. Artıq reklamlarımız bitdi və bizim qonaqlar burada əyləşiblər və mən dedim ki, prodüserdən Rövşən dedi, mən razıyam ki, hansı ki buna 10.000 verir və bir dənə də nömrə verib, daha bilməm orada nəsə yaxalayır, yur, bilmirəm orada nə inir. Bəs rejissorlardan razısınız və yaxud rejissorlar aktyorlardan və yaxud prodüserdən razıdır? Elə baxma, elə baxır ki, deyim razıyam. Sən demə, sən ona baxma, sən mənə bax. Narazıyam. Olsun da ki, onu bilirdik də. Mənə o lazım idi. Rövşən nəsə kənar qaçır. Yəqin, siz bununla işləyirsiniz də bu yaxın. İşləməzsiniz bunu. Yox, dedim, bəlkə 10.000 verən sizsizsə, biz dəvət, Tahir dayı da dəvət edəyəm sizi. Mənlə işləyəsi oldu da, olağınla işləməyəcək. Rövşən. Onun arxayını olsun deyə, Sultan Süleyman rolunu geyir deyə, daha 10.000-lə danışır. Və siz razısınız bunlardan, aktyorlardan deyə? Razıyıq, yəni ki, biz danışırıq. Tam ciddi. Tam ciddi deyirəm. Yəni, aktyorlardan razıyıq, rejissorlarımızdan razıyıq. Yəni, bizim büdcəmiz nəyə uyğundursa, onun müqavilində danışırıq. Mən ümumi aktyorlar, mən şəxsən deyilə aktyorlar tanıyıram ki, çox kaprizdir və yaxud da müğənnilər çox kaprizdir və yaxud da elə olur ki, prodüserlər çox kaprizli olur. Və yaxud da indi Rövşən müqavilədir. Mən indi elə insan tanıyıram, Rövşən özü də o insanı tanıyır ki, yalancı müqavilələr hazırlayırlar və o müqavilədə nə istəyirsən yaza bilərlər, hansı məbləği istəyirsən, aktor gəlir deyir ki, mən bu məbləği istəyirəm, onun üçün ona yazırlar. Və aktor ona qol çəkir, ancaq vaxt gəlib çatanda nə vacibi almağa, gəlib çatanda prodüser görsədir ki, kontrakt... Əsl deyil də, ondan sən heç nə ala bilməzsən. Biz verdiyimizi götürməyəsən. Yox, o belə götürəndə yəni ki, insafsızlıq olar. Yəni ki, kişiliyə yaraşan da bir hərəkət olmaz onu eləmək. Amma biz nə danışırıqsa, onu da qarşılığını eləyirik. Sizdə də müqavilə olur. Müqavilə, yəni ki, rəsmi şəkildə qayda qanun necədirsə, dövlətimiz tərəfdən necə qoyulubsa, o qayda ilə gedirik. Yəni, aktora verilən məvacib bu qədər ayrılıbsa, o qədər verilməlidir. Aktor seçimində səhv eləməmək üçün, yəni ki, danışırıq. Əgər sən arxaya sansa bu aktora, bu aktor sənə işi yola verəcək, aktorluğunu göstərəcəksə orada, o aktorla danışırıq. Mən bir söz deyim, üzr istəyirəm. Buyur. Prodüserlərdən razı o vaxt olarıq ki, mən razı olaram ki, filmə çəkiləndə aktorları prodüserlər seçməsin. Aktorları seçir rejissor. Hansı aktor ona daha vacibdirsə, onu o rolda görürsə, onu deyir ki, konkret deyir ki, mən bu aktoru çəkəcəm. Sonra prodüserə verir o aktoru ki, onun qanararını sən danır və o aktor nə deyəcəksə, o pulu verəcəksən ona. Belə halda, belə olanda aktor istədiyi qanararını alır. Amma aktoru, həm də film yaxşı, amma aktoru prodüser seçəndə, məsəl üçün, Rəşad yaxşı aktordur, mən pis aktoram. Rəşad 100 manat istəyirsə günlə, mən 30 manat istəyirəmsə, prodüser üçün əsas o 30 manatdır. Rəşadı çəkməyəcək, məni çəkəcək. Belə olan halda yaxşı filmlərdə alınmayacaq. Bəs belə deyək, indi elə vaxtlar olur ki, serial silsilədir də, birinci seriya, ikinci seriya, belə deyək, üçüncü seriyada çəkilən aktor artıq görür ki, bu oradadır, o sırf belə əsas rollardan birini oynayır. O bəlkə başlayacaq kapriz eləməyə ki, mən çəkilmirəm, mən artıq pul istəyirəm.
Və onda nə olur? Yox, elə çox olur, elə çox olur olmağına. Öldürürük. Onda ssenaristə bir dən müraciət eləyirik. Vaxtından qabaq onu öldürürük. Hə, orada onu ya nəsə aktyor özü də xəbər olmur ölməyindən. Xəbər olmur, yavaş-yavaş ölür. Bir ikisi ilə yola veririk, sonra ölür. Ölür. Sonra da ölür. Amma bir şey dedim, ssenaristin hörmətinə. Narazılıqdan gedir söhbət. Qısa bir konkret bir şeydir. Əgər narazı olsaq işləmərik. Rejissordan, prodüserdən, qop ki, nə bilim, aktyordan. Razıyıq ki işləyirik. Hə, yaxşı. Sən bilirsən Braziliyada olmusan heç bir dəfə? Siz... Yox, olmaq da istəmirəm. Çünki həmişə onlar da olur ya çaka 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 çaka. Sən də mikrofonu çaka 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 çaka. Bir də rəqqasda çox. O maska kinosunda var. Hər bir insan belə pis də çıxmasın. Nəyəsə bəyənir, nədənsə zəhləsi gedir, nədənsə iyrənir. Siz sizin nə xoşunuza gəlmir? Qida da ola bilər və yaxud da kimsə ola bilər. Nədənsə diskinisi, kimdə nə var belə, kim nədənsə? Nədən qorxursunuz? Mənim bir qəribəliyim də odur. Onu, o çox adamda, hamı da var da demək olar ki. Kimdə kiminsə zəif yerdə, mən bundan iyrənirəm, bu haqqında danışma, ya falan kəsin adını çəkmə, istəyirəm onun adı, yəni iyrənirəm, çəkmirəm. Məndə heç vaxt elə şey olmayıb və həm hamı üçün də qəribə gəlib də ətrafım üçün. Amma bir ağa bura girəndə mən Orxan dayını gördüm, iyrəndim. Bu vaxta qədər belə şey olmamışdı. Bu indi güclə oturmuşam, iydən boğuluram burada. Hə, dərindən nəfəs alın da. Bu iyi har aparsan sənin yüzünə qolası, diç ayıq bu iydən. Mən qidadan iyrənirəm, o da boranıdır. Balqabaq deyə. Boranı? Səndən iyrənir, niyə elə deyirsən? Nədir boranı yoxşuyur? Baxın yüzünə deyir ki, adam elə sözdür. Hadi yaxşı da armudluq eləmə. Hə. Bəs siz? Mən iyrəndiyim yoxdur, amma kin saxlayanam. Hə. Dəhşət kin saxlayıram. Bəs siz? Siz də yəqin nəsə yox. Yox. Elə bir şey. Heç yoxdur. Başda yumşaqla başla. İtdən, pişikdən elə insan var. Hə, hə, itdən. İtdən, pişikdən hə iyrənirəm. Yanına düşdü ki, mən itin dişləməyindən yoxsa itin sırf yanınızda olmağından. Yanıma gəlib. Dur, sürtünmə ona, dur orda, dur orda. Onu da yadına düşdə, gördüm dizi sürtünən kimi it yadına düşdü. Hə, itdəmişim. Və yaxşı, çəkiliş zamanı belə ən yadda qalan və məzəli və yaxud da faciəvi nə olub orada? Yadımızda var elə bir şey. Faciəvi olub, faciə olmayıb, yəni şey olub, mənim ayağım sınıb, başlayıb. Dağdan yıxılmışam başım. Hardan yıxılmışsınız? Dağdan üz aşağı qaçırdım səki göyə filmdə də. Ayağım sürüşdü, baş üstə girdim, çayın içində qaya var idi. Hələ də oradadır. Qalıb oradadır. Orada əməli. Bir də ayağım çıxır. Sorun olun. Belə şeylər olur hə. Qabırqavı sınıb, qulağınız çıxılmasınız, belə bir şeylər olur. Qabırqan. Bunu yığıb yığışdırıb gəlmişik bura. Başım polunu yığdırmışsınız özünüzü gedib. Hə, sonra yığdırdım. Və hərəviz belə öz peşənizdə də belə deyək ki, nə çətinliklər görmüsünüz? Nə çətinlik? Telefonda kondur qutarıb demirəm, belə başqa çətinliklər deyirəm, belə nə çətinliklər olub? Çətinlikdən danışsaq, gələk həyatımızı danışaq. Biraz belə. Orxan da narahat. Biraz yentalıq, biraz. Orxan da narahat olmur. Bunların bir dənə çətinliyi olar ki, zülümlə kino çəkiblər, baxan olmayıb. Bu çəkilən kinoya kim baxar? Sən özün də bilirsən, aktyorsan. Mən birinci səfər bu sifatda adam görürəm ki, bu da aktyordur. İndi bilirəm, valla. Bir dənə televizor alaram da sənin üçün evi. Görək də. Ya sən elə televizor almazsan ki, sırf sənə görsətsin də. Mədən televizor alacaq? Elə şəkilin olsa yarı yer. Ya da xarab olmuş bir dənə plazma al, onun üstünə şəkilini yapışdır, divara asın, elə bilsin ki, seriala baxır da. Bahadır. Plazma lazım deyil, elə belə maşın güzgüsü yarayır, belə tutaram, görərəm. Həvəs salam, bəsdir. Tahirda, biraz danışdın, biraz tanıdın. Qonaqlarımızdan ümumi nə deyə bilərsən? Xoşuva gəldi qonaqlarımız. Valla qonaqlarım, mən bilsən nə tərdin? Mən qədər arada bir elə televizora baxanam, eləyənəm. Həqiqətən, yəni, hələ o qədər papur
populyar deyirlər deyə belə. Yəni görməmişəm, bilmirəm. Yəni bir dənə əsərləri ya hansısa bir nələrinə baxsam onlar haqqında nəsə deyə bilərəm. Heç nədən xəbərim yoxdur. Bunlar ha vaxt çəkilib, hansı kinodur, nədir? Hə, yəni absolyutnu bilmirəm. Bu ayın 4-də 19.00-da Ləkə serialına baxarsın inşallah. Baxım, hə, baxım və zəngdadla şey olsa sənə deyərəm, zəng eləyib deyərsən onlara. Ki nədir, nətə? Mən bir balaca tənqidçiliyi də bazı o tənqidçi tərəfi də sevənəm. Bunlar indi birdən bizim kanala indi qonaq kimi gəliblər. Birdən indi yenə də dəvət elə sən bula hansı birdən serial çəksə, bunlar hansı rol oynayacaq? Sən təsəvvür elə ki, sən təsəvvür elə ki, bunlar bu dəfə gəliblər, Şəkidə qonaq oldular, burada çəkildilər. İkinci gələndə artıq bunu hamı tanıyacaq, çünki kanal isə hər yer baxır. Bəli, alqışlayaq kanal isimizi. Siz Gönbullar şousuna gəlmisiniz. Bilirsiniz burada necə qonaqlar olub, onlarla necə söhbətlər olub. İndi düzdür. Röyşən yenidir, mən yaxşı tanıyıram, Röyşən. Yaxşı ki, mən sevinirəm burada olmağıma, gördün? Bura gələn qonaqlarla görüşdüm Bakıda, dedi getmə, nə gündədir ora, getmə, get, dedim, yox, yaxşıdır, gəlim. Tarih görsən, gedən kimi qorxuzurlar. Bilirəm, axsaqqal kişidir, nə işidir, qoy oturur da. Ya, onu sən görsən, uşaqsan, hər öyle şeydən başın çıxmaz. Ağ, deyir, ağ itin pambıq satana ziyanı var. Siz gəlib burada tanınmayın deyə, onlar o xainlikdən deyirlər. Bura gələnlər tanınırlar, bəli. O xain, o paxıllıqdır, o da hər bir sənətkarda mütləq o paxıllıq hissi olmalıdır. Onunla eləməlidir, çünki o rəqabət yaranır, bir-birindən belə yaranır. Sənət yaranır, sənətkar yaranır. Gördüm də, səndən də paxıllığı gördüm. Dünki tanımıram, səni heç yerdə görməmişəm. Həqiqətən görməmişəm. Mən yalan danışan deyirəm. Görməmişsən, həqiqətən görməmişsən. Həqiqətən görməmişəm. Bilirəm, həqiqətən görməmişsən. Ona görə də, yəni deyirəm, indi siz hələ sən mənlə çəkilişin olasıdır. Bir yerdə bir hələ işləyəsi yox. Nə boyd işlərim. Ondan sonra yavaş-yavaş, Sən bilirsən hələ nəsə eləmək istəyirsən, aldıra bilmirsən. Olacaq inşallah. Bəlkə bunlar bir dəfə öyrədəsən, şəkər alvası bişirsin də. Hə, nəyinsə şəkər alvasın. Biz özümüz bezmiş o pişirmək. Siz şəkər gəlib, şəkər pitsi yediniz. Bunlar nə vaxt gəlib ki, bugün gəlmir də? Yox, yox. Yemişik. Yemisiniz? Çatan kimi yeyirik. Həqiqətən qəşəkdir. Hər gələndə yeyirik. Əlinizlə yemisiniz, yoxsa... Yox, burnumla yeyirəm açıq. Pit qayna. Və ümumi Şəki gəzdiniz, baxdınız, nəyəsə gördünüz. Üz üstə bayaqlar dediniz, o gəzmək, dincəlmək məsələsi. Həqiqətən, bu bir də çərçivədən çıxıram, zarafatdan qırağa. Bu ki, soruşursan ki, xarici ölkəyə gəzmək, mən belə təvazökarlıqdan qırağa da olsa, xarici ölkələrdə çox olmuşam, festival filan. Amma dincəlmək üçün, istirahət üçün, Azərbaycan rayonları lazımdır. İstirahət yaşıllıqdır, dağdır, çaydır. Meşədir. Çəmənli. Bunu Amerikada gedib eləyə bilməzsən. O boyda binaların arasında eləyə bilməzsən. Ən azından yol sənin burnundan gətirir. Baxma ki, iş günün dövr, bugün istirahat eləyirsən. İstirahat eləyə bilmirsən iş günün olmayanda. Bina, maşın səsi, nə bilim nə, cürbəcür xaric səslər eşidirsən, bu nə istirahat olmur. Mən Şəkidə dəfələrlə olmuşam. Olur da elə rayon var ki, çox-çox gəlsən, deyirsən ki, va, yenə məsələn filan yerə gələm. Amma Şəki üçün onu demirəm heç vaxt. Halbuki 90%-ni gəzmişəm Şəkinin, hər dəfə də gələndə zövq alıram, hər dəfə gələndə dar küçələrindən, daşlarından, dağından, insanlarından. Ona biraz daş verərsiz gedəndə. Çox böyük zövq alıram. Şəki daşlarından. Biz də qoşuluruq Röyşən müəllimin sözlərinə. Toyda dillər adətən, mən də şəhərik. Siz nə demək istəyərdiniz? Şəki haqqında, verilişimiz haqqında? Yo, Şəki haqqında deməklə qutarmaz, verilişinizin də ki uzun müddətdə olsun. Hə, sağ ol. Allah Orxan dayı. Canın sağ eləsin. Amin. Amin. Bizi bura çağırdığınıza görə təşəkkür edirik. Sizə də, Nigar xanıma da şəxsən öz təşəkkürümüzü bildiririk ki, bizi sahib çağırdılar bura. Bu qədər. Mən də. Sən də, mən də. Səlim, gənə danışmaq istəyirsən. Yaxşı da danışır Röyşən. Sən də. Mən də. Mən də uzun ömürlü olmasını arzulayıram. Yenə bir də fikrinizdə olsa ki, çağıraq Röyşən yenə gəlsin, tanınsın. Yo, onsuz da bu verişdən sonra sən hamı tanıyacaq da, Tarif dayı tanıdı. Artıq tanındı. Tanındım artıq, sağ olsun. Deyəndə Röyşən, Röyşən, nə Röyşən? Orxan Röyşəni, belə deyirlər. Orxan Röyşəni, ya Tahir dayın doğuşanı. Su, əla. Doçkanı qoydu, hə? Ay, qəşək. Mən də həqiqətən kanalınızın rəhbərinə öz dərin minnətdarımı bildirirəm. Nə oldu sən də tut. O cümlədən Nigar xanıma sizə öz dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. O sənin öz fikrin. Mən fikrimə qarışdım. Mən fikrimə qarışdım. Müdaxilə eləmə. Mən də. Həqiqət. Murad olmaz ki.
Ömründə bu qədər olmadı, mikrofon intervyu vermişdin, görürsən burada bunlar da var. Aa, oradan. Bəli. İlk dəfə bu mikrofon görürsən. Kanalın rəhbərliyinə. Dur bura lasir elə Murad. Təşəkkür elə bilirəm. Sizə görə çox sağ olun. Çox pozitiv bir verilişdir. Buradakı zarafatlara görə də üzr istəyirik ağsaqqaldan. Yəni bu format budur, biz bunu eləməli idik. Siz də sağ olun. Əylənmək lazımdır. Siz də sağ olun. Sağ olun. Sağ olun və sağ olun. Və mən qonaqlarımı təşəkkür eləmək istəyirəm ki, bizim verilişə gəldiniz, iştirak elədiniz, biraz güldük, danışdıq. Sağ olun, aşaq. Gələn görüşlərdə. Bəli. Sağ olun. Sağ olun.